Salam, hər vaxtınız xeyirli olsun. Masazırda 3 otaqlı həyət evi satışdadır. Ev Masazırın girişində yerləşir. Yəni Masazıra girişdə birinci svetofordan 100 metrə qabağda və sol tərəfdə. Dayanacağa yaxın bir ərazidə 3 otaqlı həyət evi satışdadır. Ev tam təmirli vəziyyətdədir. Artıq təmir işləri demək olar ki, başa çatıbdır. Kürsülüdür, fundament qarkas betonludur. Qoşa daşla da tikilibdir. Qossuq şəhər mərkəzində kombi sistem, çəkiliş kombi aparatı üçün yeri burda artıq hazırdır. Zirzəməsi var, kürsülüdür. Həyatına 2 maşın rahatlıqla yerləşir. Evin üst görünüşü göründüy kimi fasad vurulubdur və pəncərələr də şəbəkə yığılıbdır. Evə daxil olduqda beldə həlzəy, döşəməsi laminat döşənibdir. əhlisdən sağ tərəfdə, yəni otaqların hər biri qapıları e, dəhlizə açılır. Belə bir geniş qonaq otağı, yəni zal otağı yerləşir. Hal-hazırda digər evlərdə ustalar işləyir. Döşəməsi laminatdır. Belə göründüyü kimi enli böyük bir e, pəncərəsi var kombi xətləri hər bir otağa çəkilib və kondisioner üçün də işıq xətti üçün yer altı hazırlıq. Bura salo otağı idi və 2 yataq otaqları, 1 yataq otağı burada yerləşir. Mən gördüyüm kimi bax belə bu qaydada. Pəncərəsi həyətə baxır. Ev tam təmirli vəziyyətdədir. Keyfiyyətli qapılar qoyulubdur, taxta qapılardır. Bura isə ikinci bir yataq otağı. Və mətbəxi. Evin sənədi qaydasındadır, çıxarış mülkiyyətdir. Notarial kontorda alıq-satqiə gediləcəkdir. Və hamam otağı. Hamam otağının qapısında isə bax belə bir güzgü qoyulubdur qapının üstünə. Hamam otağının yettlə kaflidir. Evənin başlanğıc qiyməti 47.000 manat deyilir. 47.000 manat və real alıcıya endirim olunacaqdır. Hər kim alarsa Allah xoş verin.